Salam, axşamınız xeyirli olsun əziz və dəyərli izləyicilərimiz. Gecənin jackpotunla qarşınızdayıq. Toyota Corolla 1.4 dizel, turbo dizel mühərrik, mexaniki sürətlər qutusu. Gördüyünüz kimi ideal vəziyyətdədir. Heç bir problemi yoxdur avtomobilin. Android monitoruna qədər var. Salonu çox səliqəli. Kosmetik heç bir işi yoxdur. Təkərləri tərtəmiz, yəni təzədir. Texniki baxışı yerində. Sığortası yerində, hər bir şey yerindədir avtomobilimizin. Gördüyünüz kimi kosmetik heç bir şeyə ehtiyac yoxdur avtomobildə. Vuruğu olub, udarı yox. Baxın. Sahibin dediyinə görə mühərrik, sürətlər qutusu, xadavoy əla vəziyyətdədir. Kreditlə də mümkündür. Turbazda 12.000, 12.500 qiyməti var. Biz sizə bunu 9.500 manatla veririk. 300 manat da bizim opsiya zəhmət haqqı. Kreditə də sala bilirik. İlkin ödəniş 4 4000 manat, 24 ay 480 manatdan kreditə də sala bilirik. Problem yoxdur. Müraciət eləyin. 24 saat xidmətinizdəyəm. Həmişə kimi kanalımıza abunə olmağı, videomuzu bəyənməyi də unutmayaq. Allaha əmanət olun. Görüşmək üzrə. Gəlin aparın da bundan artıq nə verməz.